%20 ilan zammı 6 ayda arkadaşlar baskıya rağmen, büyük baskıya rağmen ...5-7 oktyabr tarixlərində Türkiyənin Mersin şəhərinin Ərdəmli bələdiyyəsinin təşkilatçılığı ilə Qız Qalası media günləri keçirilir. Tədbirdə biz də Reaksiya TV olaraq iştirak etmişik. Media günləri çərçivəsində bir neçə istiqamət üzrə regional televiziya və radio təmsilçiləri mükafatlandırılıb. Sonuncu gecə təqdimat mərasimində mükafatlandırılmanı Reaksiya TV-nin prezidenti Zaur Qəriboğlu edib. Zaur Qəriboğlu efendi, sahneyə dəvət etmək istəyirəm. Buyursunlar efendim. Mən də öncəliklə hamını salamlamaq istəyirəm və Azərbaycanca salamlamaq istəyirəm, çünki biz sizi necə anlayırıqsa, siz də bizi elə anlayırsınız. Azərbaycan türk dünyasının canıdır. Can Azərbaycandan çoxlu salamlarımı yetirirəm sizə. Yılın ən iyi qadın radio sunucusu Melodi Dalğın sun radio və televizyon Mersin. Anlamda çok güzel bir organizasyon, çok güzel dostluklar edindim ve ciddi anlamda şu an çok heyecanlıyım ve geçen sene ilk defa katılmıştık. Hatta dedim ki bu sene de katılmalıyız. Yani ödülü bir kenara bırakın, çok güzel dostluklar edindik ve hala bu dostluklar sürdürülüyor. Başta Sayın Mükerrem Toğlu Başkanımız olmak üzere tüm akademisyenlere ve tabii ki de San Radyo Televizyon ailesine çok teşekkür ediyorum. Herkese iyi akşamlar diliyorum, sağ olun. Sonda bir daha bir şey qeyd etmək istəyirəm ki, bizə bu gözəl şəhəri tanıtdıran, bizə ilk öncə təklif edən Sayın Başqanım İbrahim Erdoğan bəyə təşəkkür edirəm və siz bələdiyyə başqanıma çox təşəkkür edirəm ki, həqiqətən biz çox şaşırdıq ki, bir ilçə bələdiyyəsi bu qədər böyük işlər görə bilərmiş. Mən ilk dəfə qarşılaşıram. Xüsusi olaraq Reaksiya TV üçün Zaur Qəriboğlu, Arzu Qocayev, Türkiyə Mərsin.